5 mart Bədən Tərbiyəsi və İdman Günü münasibətilə Qazax şəhərində idman paradı və idman paytaxtının açılış mərasimi keçirilib. Əvvəlcə Qazax şəhəri Ədəbiyyat Muzeyinin qarşısından idman ictimaiyyətinin iştirakı ilə idman yürüyüşü başlanıb və Heydər Əliyev parkında idman federasiyaları, idman qurğuları, idman səfirləri, regional gənclər və idman idarələri, idman könüllüləri və digər idman təşkilatları təntənəli şəkildə paraddan keçiblər. İdman paytaxtının açılış mərasimi dövlət himninin səsləndirilməsi ilə başlanıb. Ulu öndər Heydər Əliyevin və ölkəmizin bütövlüyü uğrunda canından keçən şəhidlərimizin əziz xatirəsi yad edilib. Qazax rayon icra hakimiyyətinin başçısı Rəcəb Babaşov, Gənclər və İdman naziri Fərid Qayıbov, Qəbələ rayon icra hakimiyyətinin başçısı Səbuha Abdullayev çıxış edərək Bədən Tərbiyəsi və İdman Günü münasibətilə hər kəsi təbrik ediblər. Ardınca İdman paytaxtı layihəsinin rəmzi açarı Qəbələdən təhvil alınaraq Qazaxa təqdim edilib. Ardınca Qazax İdman paytaxtının maskotu səhnədə təqdim olunub. Azərbaycan Ağırlıq Qaldırma Federasiyasının vitse-prezidenti Firdevsi Umudovun çıxışından sonra həvəskar pəhləvanın nümunəvi çıxışı olub. Tədbirin bədii hissəsi Aşıq Samir Cəlaloğlunun ifasında təqdim olunan milli musiqi ilə zənginləşib. İdman səfiri Xəyyam Orucovun milli idman növləri üzrə nümayişləri təqdim edilib. Akrobatika gimnastikası, taekvondo üzrə idmançıların nümayişi tədbirə xüsusi rəng qatıb. Tanınmış müğənnilər Murad Arif və Mərdan Kazımovun ifasında bir-birindən maraqlı musiqi nömrələri iştirakçılar tərəfindən böyük coşğu ilə qarşılanıb.